Zəngilan rayonunun Ağalı kəndinin adı demək olar ki, hər gün eşidirik. Çünki Ağalı ölkəmizin ilk ağıllı kəndidir. Hazırda kəndin tikinti yekun mərhələdədir. Əməkdaşımız indi sizə tikinti barədə ətraflı məlumat verəcək və bu reportajımız həm də onunla bağlıdır ki, Zəngilanın 1-ci, 2-ci və 3-cü Ağalı kəndlərinin işğaldan azad olunmasından 1 il ötür. Bu üçkəndin sakinləri yaxın vaxtlarda öz yurdlarına ağıllı kəndə qayıdacaqlar. Bu il Aprelın 26-sında dövlət başçısı Zəngilan rayonunda 1-ci, 2-ci, 3-cü Ağalı kəndlərini əhatə edən ağıllı kənd layihəsinin təməlinə qoydu. İlkin mərhələdə innovativ tikinti materiallarından istifadə edilməklə 200 fərdi evin tikintisinə başlanıldı. Hazırda 110 hektardan artıq ərazidə tikinti işləri aparılır. Fərdi yaşayış evlərinin 161 mərtəbəli, 40-ı isə 2 mərtəbəli olmaqla inşə olunur. Bundan əlavə 2 mərtəbəli 4 qeyri-yaşayış binası, 360 şagird yerli məktəb, eləcə də 60 yerlik uşaq bağçasının da tikintisi davam etdirilir. Kənddə yaşıl və alternativ enerjidən istifadə olunur. Siz hər bir evin hazır olan evlərin üzərinə baxsanız, artıq onlarda olan xüsusi Suq düzərcə sistemlərinin hansı ki günəş enerjisi vasitəsilə işləyir. Onları görə bilərsiniz. Eyni zamanda kənd üçün xüsusi olaraq Arximed qurğusu quraşdırılacaqdır. Evlərdə xüsusi izolyasiyalar quraşdırılıb ki, bu da müasir şəhərsalma standartlarına tam cavab verir. İlkin hesablamalara görə kəndin bu formada tikilməsi ilə enerjiyə 60-70% qənaət ediləcək. Bundan əlavə kənddə behesibət yollar da şəkilidir. Yağış və kanalizasiya sularının hər biri üçün ayrı-ayrı xətlər çəkilir ki, bu da yağış sularının təkrar emal edilib suvarmada istifadə olunmasına imkan verəcək. Son tamamlanma işləri görülən fərdi yaşayış evlərindən biri də buradır. Bu evlərdə də əvvəlki evlərdə olduğu kimi memarlıq xüsusiyyətləri qorunub-saxlanılıb. Evin kürsü hissəsi, künc hissəsindəki daşların bu formada qoyulması və pəncərələrin üzərinin belə olması bir növ əvvəlki evləri xatırladır kənd salınan zaman biz Zəngilan rayonuna və xüsusən Ağalı kəndinə xas olan memarlıq elementlərini hər birini bu kənddə saxlamışıq, onları bərpa eləmişik. Ki, kəndin tarixi, insanların xatirələri bir növ belə deyək, kənd üzrə köçüklüklərində unudulmasın əvəz-i kəndə birləşdirilsin. Kənddəki evlər 3, 4, 5 otağlı olmaqla inşa edilir. Hamısında da insanların rahat və təhlükəsiz yaşamaları üçün hər cür şərait yaradılır. Hər bir yaşayış evində bu formada məişət otağı tikilib ki, məişət otağında da elektrod isitmə sistemi quraşdırılıb. Bu sistem vasitəsilə hər ev, hər ailə gün ərzində 200 litr isti sudan istifadə edə biləcək. Əlbəttə ki, bu isti su alternativ enerji hesabına başa gəlir. Layihədə kəndin sakinlərinin işlə təmin olunmaları da nəzərə alınıb. Bu zaman əsas diqqət bölgə üçün ənənəvi olan aqrar sektora yönəldilib burada müxtəlif özəl sektor investisiya layihələri cəlb olunmuşdur ki, biz inanırıq ə, insanların nəyin ki, şəhərdə yaşayanların məşğulluğu eyni zamanda ətraf kəndlərdən də ə, burada gəlib çalışanlar üçün müvafiq şərait formalaşdırılacaq. Tikinti işləri sürətlə aparılır. Evlər yaxın vaxtlarda hazır olacaq. Bundan sonra sakinlər mərhələli şəkildə kəndə köçürüləcəklər. Bu kənd haqqında dedələrimiz, babalarımız, nənələrimiz bizə çox şeylər danışıblar. Valideynlərimiz bizə söz şeylər danışıblar. Biz vətən həsrəti bizi kövrəldib həmişə. İndi şükürlər olsun Allahımızın böyüğünə ki, biz gəlmişik bu kəndimizdə. Mən burdan çıxanda 32 yaşım vardı. Əvvəlki kənd, yəni köynə istildə olan kətlər idi o vaxtın qurumu ilə. İndi şükürlər olsun. Özüm də burada çalışıram. 6-cı aydır bu kəndimizdə çalışıram. Sağ olsun. Hörmətli prezidentimiz bizə bu günü yaşatdı. Fəali başkomandanın rəhbərliyi ilə Azərbaycan ordusu 1 il əvvəl hamımızın təxminən 30 illik arzularımızı gözləntilərimizi reallığa çevirdi. İşğal altında olan torpaqlarımız azad edildi. Zəngilan rayonunun 1-ci, 2-ci və 3-cü Ağalı kəndlərinin işğaldan azad olunmasından da 1 il ötür. Ermənlilərin dağıdıb talan etdikləri kənd Azərbaycan dövləti 1 il içində yenidən qurdu, həm də Ağalını Ağlılı kəndə çevirdi. Pərviz İmranov, Ergun Qəmbərov, Səbuhi Vəqifovlu, xəbərlər.